Rusiya-Ukrayna müharibəsi nəticəsində Xarkov yenidən raket hücumuna məruz qalıb. Ukraynaya bağlanırıq və Real TV-nin xüsusi müxbiri məhz Ukraynadan bizə məlumat verəcək Emin Hüseynli bizimlə birbaşa bağlantıdadır. Salam, Emin, eşidirik sizi. Ən son xəbərləri məhz sizdən alaq. Salam, Ülviyyə. Bu günləri növbəti dəfə Xarkova kütləvi hava hücumu həyata keçirildi və verilən son məlumata görə, daha doğrusu ilə bu barədə Ukrayna Prezidenti Volodymyr Zelenski ilk reaksiya verənlərdən biri oldu və onun açıqlamasına görə bu gün səhər saatlarından başlayaraq təkcə Xarkov şəhərinə 15 raket atıldı və onların bəziləri bəziləri müəyyən partlayışlara səbəb oldu və Xarkov vilayət hərbi administrasiyasının son açıqlamasına görə, bu dəqiqə olan məlumata görə artıq 7 mülki şəxs həlak olub və 20-dən çox insan isə xəsarət alıb, ancaq bildirirlər ki, bu rəqəmlər hər an dəyişəcək, çünki hava hücumunun coğrafiyası çox böyük olub və ona görə də ölən və xəsarət alınan sayının artacağı istisna edilmir. Hətta Volodymyr Zelenski bu dəfəki açıqlamasında yenə də tərəfdaşlarını qınadı və bildirdi ki, əgər Xarkovda şəhərin özü və vilayətinin hava hücumundan qorunması üçün tərəfdaşlar zamanında hava hücumundan müdafiə sistemi versəydilər, bu günləri mülki şəxslər belə deyək həlak olmazlar və yaxud da həlak olan mülki şəxslərin sayı bu qədər artmazdır və gün ərzində yenə də Xarkov şəhərinə raket hücumlarının olacağı istisna edilmir. Onu da qeyd edək ki, dünən də bu cür hal baş vermişdi. Demək olar ki, hər gün Xarkov şəhərinə hava hücumları edilir və bu da ümumiyyətlə insanlar arasında bir ajiotaj yaradıb. Çünki qeyd olunur ki, bu cür intensiv hava hücumlarından sonra Rusiya silahlı qüvvələrinin Xarkova piyada hücumu həyata keçirilə bilər. Piyada hücumuna demişkən, ümumiyyətlə Xarkov vilayətində hazırda Kupyanskda vəziyyət ağırdır və digər Xarkov vilayətinin digər şəhərlərində, hansı ki Rusiya Federasiyasının sərhədinə yaxın ərazilərdə, Volçansk və digər bölgələrdə ağır döyüşlər gedir və bu Xarkov vilayətinin əsas belə deyək döyüşlərin episentrinə çevrilibdir. Bir daha qeyd edirəm ki, gün ərzində ümumiyyətlə yaxın günlərdə yenə də Xarkov şəhərinə bu cür intensiv hava hücumundan həyata keçiriləcəyi ilə bağlı xəbərdarlıqlar edilir. Ülviyyə, bu qədər. Çox sağ ol, Emil, və bir daha xatırladım ki, bizimlə Ukraynadan canlı bağlantıda Real TV-nin Ukraynaya ezam olunan müxbiri Emil Hüseynli idi və o bizə ətraflı məlumatları çatdırdı.